Laçın rayonunda kombayn aşıb hadisə nəticəsində 2 nəfər həyatını itirib. Hadisə iyulun 24-ü saat 19:30 radələrində rayonun Güləbird kəndi ərazisində qeydə alınıb. Belə ki, kənd ərazisində əkilmiş taxıl sahəsində işləyən Göranboy rayon sakini 1969-cu il təvəllüdlü Müşfiq Əliyevin idarə etdiyi klas 630 markalı kombayn aşıb. Nəticədə Gəncə şəhər sakini 1990-cı il təvəllüdlü Kazım Abbasov və Samux rayon sakini 1979-cu il təvəllüdlü Yusif Abuşov hadisə yerində həyatını itirib. Müşfiq Əliyev isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Faktla bağlı Cinayət Məcəlləsinin 263.3 yol hərəkəti və nəqliyyat vasitələrinin istismarı qaydalarını pozma, ehtiyatsızlıqdan 2 və daha çox şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. Hazırda istintaq aparılır.